İrandan gələn yolları bağlı qalan Ermənistan özünü itirib daha da azğınlaşdı. Yenə də Azərbaycanın strateji incisi olan Tovuz atəşə tutulub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 26-sı saat 22:20-də Şəmşəddin rayonunun Çınarlı kəndi ərazisində yerləşən mövqələrindən Tovuz rayonunun Köhanəbi kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrini avtomat və pulemyotlardan istifadə etməklə atəşə tutub. Siyasi analitik Turab Rzayev bu məsələ ilə bağlı öz münasibətini bildirib. Bizim hərbçilər də əvvəllərdə bir neçə dəfə erməni tərəfindən xəbərdarlıq eləmişdi. Bu həm Ermənistan ərazisindən Qarabağa, Qarabağın Rusiya sülh məramlarına nəzarət elədiyi hissiyə hərbi yüklərin daşınması ilə bağlı idi. Həm İrandan birbaşa Ermənistan ərazisində və oradan keçməklə Dağlıq Qarabağa hərbi yüklərin daşınması idi. Biz bununla bağlı bir neçə dəfə xəbərdarlıq elədik. Amma Ermənistanın və İranın bu cür daşımalarda iştirakı sonlandırılmadı. Eyni vaxtda biz görürük ki, Azərbaycan əsgərlərinə qarşı bir neçə təxribat həyata keçirilir, Tovuz atışı tutulur, Naxçıvan atışı tutulur, bizim bir gizlimiz yaralandı və bundan başqa Azərbaycan ərazisində daimi hücumlar olunur, daimi hücum həyata keçirilir. Eyni vaxtda biz Laçın dəhlizindən görürük ki, hərbi yüklər daşınır, oraya hərbçilər Ermənistan sinirinə daxil olur. Bundan başqa Rusiya hərbçiləri ilə birlikdə təlim keçirilir. Bu artıq Azərbaycan səbr kasasını daşırdı və Azərbaycan birbaşa İrandan Ermənistana gedən yolu bağlamağa qərar verdi. Artıq biz oradan hərbi yüklərin keçməsinə icazə verməyəcəyik, biz oradan əsgərlərin keçməsinə icazə verməyəcəyik. Biz bunu açıq şəkildə dedik. Bundan sonra Ermənistan artıq başladı həmişə kimi həyasızlıq eləməyə, Rusiya hərbçilərini çağırdı oraya, dünyaya bildirir ki, bu Ermənistan suveren hüququdur, halbuki həmin yollar Azərbaycan ərazisindən keçir və Azərbaycan öz ərazisindən istənilən yolu istənilən vaxt bağlamaq hüququna malikdir. Bundan başqa bildirdilər ki, bəs Rusiya sülh məramına şikayət elədilər, Rusiya sülh məramları da neçə dəfə bizə müraciət elədi. Biz isə bu qərarın dəyişməz olduğunu bildirdik. Açıq şəkildə Azərbaycan ərazisindən heç bir şəkildə bu cür yüklərin daşınması baş verə bilməz. Bundan başqa biz bir daha açıq şəkildə bildiririk ki, biz İran ərazisində Ermənistan'a yüklərin, silahların daşınmasını qəti əleyhinəyik və buna icazə verməyəcəyik. Əgər Ermənistan Azərbaycan ərazisində istifadə eləmək istəyirsə, biz bu yolları kommunikasiyalı aça bilərik, amma bunun üçün ilk növbədə Zəngəzur dəhlizi də açılmalıdır və Azərbaycan Laçın koridoruna birbaşa nəzarət eləməlidir. Biz Azərbaycan ərazisinə Rusiya sülh məramlarının nəzarətində, müvəqqəti nəzarətində olsa da, hansı yüklərin girib çıxmasını tam olaraq görməliyik, tam olaraq bilməliyik. Bu bizim suveren haqqımızdır.